5. Mukdrele Festivali. Kitabı tanıdın, kitapla tanın. Bir dəfə qoca hindu nəvəsinə həyat həqiqətini başa salmaq üçün söyləyir. Hər bir insanın daxilində savaş gedir. Bu sanki iki canavar arasındakı savaşdır. Canavarlardan biri şəri, nifrəti, yalanı, paxıllığı, xəyanəti təmsil edir. O birisi isə özündə xeyri, sevgini, mehribancılığı, həqiqəti, düzlüyü daşıyır. Balaca hindu babasının sözlərinə mütəxsir olaraq soruşur. Bəs sonda hansı canavar qalib gəlir? Qoca hindu xeyri düşünür, nəhayət söyləyir. Sən hansı canavarı yemləyirsənsə, o da qalib gəlir.